Vaxtınız xeyir olsun. ENT Xəbər günün ən son olaylarının təqdimatı ilə yenidən efirdədir. Studiyada Nigar Qəyyumdur. Öncə əsas xəbərlərin qısa özətini izləyək. Evin zindanında 6 siyasi məhbus hansı səbəbdən etiraz aksiyasına başlayıb? Səbəblər birazdan. Güneyli milli fəal Əli Şahi bəraət alıb. Məzliqanda ekoloji çirklilik fəlakət həddinə çatıb. Detallar ENT Xəbərdə. Zülməramlılar nə üçün Qazaxıstanı tərk edir? ENT Xəbər izləyin. Şərqi Azərbaycan əyalətinin Vərzigan bölgəsində ekologiyanın çirkləndirilməsi davam edir. Bu barədə Aznews TV-yə Sügün mis mədəni yaxınlığında yaşayan kəndlilər məlumat verib. Göndərilən video görüntülərdən aydın olur ki, Sügün mis mədəninin zəhərli tullantıları çevrəyə buraxılır. Nəticədə onlarla kəndin içməli və suvarma su qaynağı olan ılğına çayın rəngi dəyişib. Bu görüntüləri göndərməkdə məqsədim odur ki, məsələnin nə yerdə olduğunu biləsiniz. Mis mədəninin zəhərli tullantılarının təbiətə atılması nəticəsində çevrə məhv edilir. Kimyəvi maddələrin ılğına çayına buraxılması üzündən ağaclar, meşə zolaqları quruyur və vəhşi təbiət məhv edilir. Lütfən bu video görüntüləri yayımlayın, deyə yerli kəndlilərdən birinin göndərdiyi mesajda qeyd olunub. Qeyd edək ki, bundan öncə də sosial şəbəkə istifadəçiləri ılğına çayının rəng dəyişməsi ilə bağlı dəfələrlə videolar paylaşıblar. Bununla bağlı çevrə fəalları hadisənin mədən fəaliyyətləri ilə bağlı olduğunu bildiriblər. Ilğına çayı mədən tullantılarının buraxılması ilə əlaqədar öncələr də rəngini dəyişmişdi. İllərdir Qaradağda mis, qızıl, niflis, sinent mədənlərinin qeyri-standart fəaliyyəti bir çox heyvanın ölümü ilə nəticələnib. Sözü gedən mədənlərin tullantıları kontrol edilmədən təbiətə buraxıldığı üçün yeraltı və yerüstü su qaynaqlarını çirkləndirib. Şərqi Azərbaycan Valisinin Əkinçilik Araşdırma Mərkəzinin rəisi, tanınmış ekoloq Əhməd Bayborti Qaradağda mədən fəaliyyətləri barədə verdiyi müsahibəsi çevrə çirkliliyinin qorxulu səviyyəyə çatdığını deyib. Mədənlərin standartlara uyğun olmadan istismar edilməsi bölgənin əkinçiliyinə ölümcül zərərlər verib. Özəlliklə Əndəryan mədəni ətrafdakı su qaynaqlarını ciddi dərəcədə zəhərləyib deyə Bayborti açıqlama verib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Ermənistan, Tacikistan və Qırğızıstandan ibarət sülməramlılarının bölmələri Qazaxıstanın Almatı şəhərini tərk edərək daimi dislokasiya yerlərinə doğru yola düşüb. Bu barədə TASS informasiya agentliyi məlumat yayıb. Ermənistandan olan hərbi bölmələr, nəqliyyat vasitələrini və şəxsi heyəti Rusiyanın aerokosmik qüvvələrinin 3 il 76 hərbi nəqliyyat təyyarəsinə yükləyərək Almatı aerodromundan havaya qalxıb. Öz növbəsində Tacik hərbçiləri də tətil günlərində Qazaxıstanın hərbi təhsil müəssisələrində təhsil alan kursantları da götürərək Rusiyaya məxsus 1 il 76 təyyarəsinə miniblər. Qırğızıstan sülməramlıları isə mühafizə etdikləri Almatı IAS-2-nin ərazisindən öz konvoyunda dövlətlərin sərhədinə doğru yola düşüblər. Onlar Qırğızıstan ərazisinə qədər təxminən 250 km qət etməlidirlər. Daha əvvəl isə Rusiya Müdafiə Nazirliyinin mətbuat xidməti Belarus sülməramlılarının olduğu 10 təyyarənin Qazaxıstandan Minsk vilayətinə səmaya qalxdığını xəbər verib. Qeyd edək ki, KTMT Kollektiv Təhlükəsizlik Şurasının 2022-ci il yanvarın 6-sında qəbul edilmiş qərarına uyğun olaraq vəziyyəti sabitləşdirmək və normallaşdırmaq üçün təşkilatın kollektiv sülhməramlı qüvvələri məhdud müddətə Qazaxıstana göndərilib. Qrupa Rusiya, Belarus, Ermənistan, Tacikistan və Qırğızıstan silahlı qüvvələrinin bölmələri daxil idi. Dünyada bərabəri olmayan dostluq və qardaşlığın ən gözəl nümunəsi olan Azərbaycan-Türkiyə münasibətlərinin müttəfiqliyinin inkişafı və möhkəmlənməsində sizin xidmətləriniz əvəzsizdir. Bu fikirlər Azərbaycan Prezidenti İlham Əliyevin Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana göndərdiyi təbrik məktubunda əksini tapıb. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi ilə bağlı hər zaman ortaya qoyduğunuz qəti və birmənalı mövqe, haqq işimizə verdiyiniz tərəddüdsüz dəstək bizi daim ruhlandırır və əlavə güc verirdi. Azərbaycan xalqı 44 günlük vətən müharibəsinin ilk saatlarından son dəqiqələrinə qədər şəxsən sizin, Türkiyə Respublikasının qardaş xalqınızın nümayiş etdirdiyi mənəvi dəstəyi və həmrəyliyi heç zaman unutmayacaq. Bu gündə işğaldan azad edilmiş torpaqların əsaslı yenidən qurulması və bərpası işlərində Türkiyə ilə çiyin-çiyinə bir yerdə irəliləməyimiz böyük məmnunluq doğurur. Biz də öz növbəmizdə
Hər zaman bütün məsələlərdə qardaş Türkiyənin yanında olmağa davam edəcəyik. Əminəm ki, bugünün reallığı və xalqımızın gürur mənbəyi olan nümunəvi Azərbaycan-Türkiyə birliyi və qardaşlığı gələcək nəsillərə strateji yol xəritəsi əbədi və sarsılmaz miras olaraq qalacaqdır. Azərbaycan liderinin məktubunda bildirilib. Tehranın evin zindanında 6 siyasi məhbus, şair və kinematograf Behtaş Abdinin ölümündə zindan məmurlarının birbaşa və açıq-aşkar günahının və qüsurunun olması, habelə zindan müdiriyyətinin onların tələblərinə laqeyd yanaşmasına etiraz olaraq yanvarın 12-sindən aksiyaya başlayıblar. Aziz TV xəbər verir ki, sözü gedən 6 siyasi məhbusun aksiyaya əl atması xəbəri haqda hazırda sürgündə olan keçmiş vicdan məhbusu Süheyl Ərəbi yanvarın 13-də Twitter dəki paylaşımında məlumat verib. O bildirib ki, həmin siyasi məhbuslar yanvarın 12-sindən etibarən tam aksiyaya, yəni yeməksiz və susuz aksiyaya başlayıblar. Xatırladaq ki, evin zindanında həbsdə olan şair və film yönetmeni Bektaş Abdin koronavirusa yoluxduqdan sonra zindan məmurları tərəfindən onun müalicəsi təmin edilmədiyi üçün bir neçə gün sonra vəfat edib. Güneyli milli fəal Əli Şahi bəraət alıb. Bu barədə Ərdəbilin Ümumi və İnqilab Məhkəməsinin Sabir Cəfərinin başçılıq etdiyi birinci bölməsi tərəfindən göndərilən bildirişdə qeyd olunur. Sənəddə Əli Şahinin bundan öncə barəsində açılan cinayət işində əks olunan ittihamlardan bəraət aldığı bildirilib. Bundan öncə Ərdəbilli yazıcı və milli fəala qarşı Ərdəbil polisinin təhlükəsizlik bölməsinin şikayət əsasında cinayət işi açılıb və o ana dili məzmunlu türkçə klip çəkməklə sistemə qarşı təbliğatda və hökumətə müxalifətdə ittiham olunub. Mənsiz qalan dağlar romanının müəllifi yazıcı Əli Şahid 28 avqusta təhlükəsizlik məmurları tərəfindən Ərdəbildəki evində həbs olunub. Təhlükəsizlik qüvvələri milli fəalı həbs edərkən evində axtarış aparıb və bəzi şəxsi əşyalarını, o cümlədən mobil telefonunu və kompüterini müsadirə etmişdilər. Qeyd edək ki, Əli Şahid Muğanın Biləsuvar şəhərində anadan olub, Ərdəbildə yaşayır və 3 övlad atasıdır. Ərdəbil zindanında saxlanılan Əfar Mohebbinin yaxınları yanvarın 13-də fəalın müvəqqəti azadlığa buraxılması üçün Ümumi və İnqilab Məhkəməsinin 3-cü bölməsinə müraciət ediblər. Bölmənin müstəntiqi Hatif Qasımzadə təyin olunan 50 milyon tümənli girov qarşılığında Əfşar Mohebbi müvəqqəti olaraq məhkəməyə qədər azadlığa buraxılmasına razılıq verməyib. İranın məhkəmə sistemi başçılarının son vaxtlar məhbusların sayının azaldılması üçün onların girov qarşılığında nəzarətli şəkildə sərbəst buraxılmaları barədə iddialarının əksinə olaraq qeyd edək ki, Ərdəbilli milli fəal üçün təyin olunan 50 milyon tümənli vəsiqənin ödənilməsindən 23 gün keçməsinə baxmayaraq müxtəlif bəhanələrlə və qanuna zidd olaraq onun sərbəst buraxılmasına imkan verilmir. Ərdəbilli milli mədəni fəal Əfşar Mohebbi dekabrın 22-si günortadan sonra yaxınları ilə telefon əlaqəsi saxlayaraq həbs olunduğunu bildirib. O Ərdəbil şəhərinin Ümumi və İnqilab Məhkəməsinin 3-cü bölməsinin İstintaq idarəsinə çağırıldıqdan sonra sistemə qarşı təbliğat aparmaqda və hökumətə qarşı olan müxalif qrup və təşkilatların xeyrinə təbliğat fəaliyyətində ittiham olunduğunu və Ərdəbilin mərkəzi zindanına köçürüldüyünü deyib. Milli fəal Ərdəbil zindanının karantin bölməsinə qəbul edildiyini və barəsində 50 milyon tümənli girov qərarı çıxarıldığını qeyd edib. Əfşar Mohebbi qısa telefon danışığı zamanı həbs olunma səbəblərini izah edə bilməsə də yazdığı məqalə və paylaşımlarının ittiham olunmasına səbəb olduğunu qeyd edib. Mohebbi bundan öncə 23 yanvar 2021-ci ildə iş yerindən çıxarkən təhlükəsizlik məmurları tərəfindən saxlanılıb və İttilat Təcridxanasına apardılaraq dindirilib. Onun saxlanılma və dindirilməsi barədə məhkəmə hökmü tələb etməsinə, qanunsuz saxlanılmasına etiraz etməsinə baxmayaraq, saxlanılma səbəbi və barədə heç bir məlumat ala bilməmiş və bir neçə saat dindirildikdən sonra sərbəst buraxılmışdı. Qazaxıstan prezidenti Qasım Jomart Tokayev hökumətin yeni tərkibini təsdiq edib. Tokayevin sərəncamına əsasən Qazaxıstanın İnformasiya və Sosial İnkişaf Naziri vəzifəsinə Əsgər Umarov təyin edilib. Əsgər Umarovun türk millətçisi olduğu bildirilir. Qeyd edək ki, Kreml Tokayevin bu qərarını birmənalı qarşılamayıb. Həm rəsmi, həm də qeyri-rəsmi şəkildə etirazını bildirib. Rusiyanın MDB işləri üzrə Federal Agentliyi Qazaxıstanın yeni İnformasiya və İctimai İnkişaf Naziri Əsgər
Ömer Umarovla işləməkdən imtina edib. Bunu qurumun rəhbəri Yevgeni Primakov deyib. Qazaxıstanın yeni informasiya naziri Əsgər Umarov barədə həmçinin onun özünün çoxsaylı sitatlarını diqqətlə oxudum. Agentliyimiz rusofob zibillərlə işləmir və əməkdaşlıq etmir. Bu da yuxarıda adı çəkilən nazir və onun rəhbərliyi etdiyi qurumla mövcud konfigurasiyada bizim hər hansı qarşılıqlı əlaqəmizə tamamilə mane olur deyə Primakov bildirib. Amerika Birleşmiş Ştatlarının dövlət katibi Antony Blinken yanvarın 13-də mediaya açıqlamasında nüvə razılaşmasını canlandırmaq üçün bütün fürsətlərin əldən getməsi barədə xəbərdarlıq edib. Dünya güclərinin Viyana'da Tehranla apardığı danışıqların çox ləngidiyini vurğulayan Blinken deyib ki, 2015-ci ildə imzalanmış nüvə razılaşmasını dirçəltmək üçün vaxt və fürsət bitmək üzrədir. Nüvə razılaşmasının nicatı üçün yalnız bir neçə həftə fürsət qalıb. Hesab edirik ki, əgər danışıq məğlubiyyətə uğrasa, Vaşinqton İranın nüvə proqramından doğan problemin həlli üçün digər seçimləri araşdıraraq nəzərdən keçirəcək. Bizim vaxtımız artıq çox-çox azdır. Çünki İran gündən-günə qısa müddət ərzində nüvə silahı istehsal etmək qabiliyyətini əldə etmək mərhələsinə yaxınlaşır. İran nüvə sahəsində müəyyən nailiyyətlər əldə edib və onu geriyə qaytara bilmək artıq çox çətinləşib. Onlar nüvə razılaşmasının tətbiq etdiyi məhdudiyyətlərdən yayınaraq yeni bacarıqlara nail olur və yeni addımlar atırlar. Hesab edirik ki, nüvə razılaşmasının canlandırılması Amerikanın təhlükəsizliyi üçün ən yaxşı variantdır, lakin bu mümkün olmasa biz artıq digər seçimlər haqqında düşünməyə başlayacağıq deyə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bildirib. İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan yanvarın 14-ü səhər saatlarında Çinin paytaxtı Pekin şəhərinə yollanıb. O, Çin hökuməti ilə 25 illik müqavilənin hansı şərtlərlə həyata keçiriləcəyini müzakirə etmək üçün bu ölkənin rəsmisi ilə görüşəcəyini deyib. Əsnus TV xəbər verir ki, Abdullahyan Çinin Xarici İşlər Naziri Wang Yi'nin dəvəti ilə İrandan siyasi və iqtisadi nümayəndə heyəti ilə birlikdə Pekinə səfər edib və cümə günü Çinli həmkarı ilə görüşəcək. Əmir Abdullahyan açıqlamasında bildirib ki, bu səfərin məqsədi iki tərəfli siyasi əlaqələr və İranla Çinin arasında 25 illik müqavilənin icrası ilə bağlı detalların müzakirəsini ehtiva edir və onlar habelə iki ölkə arasında son 25 ildə əməkdaşlıq proqramının vəziyyətini də müzakirə edəcəklər. Xatırladaq ki, sözü gedən 25 illik müqavilə İranda keçmiş hökumət tərəfindən Əli Xamneyinin nümayəndəsi olaraq Əli Laricanın başçılığı ilə imzalanıb və geniş müzakirələrə səbəb olub. Bu yaxınlarda bəzi dövlətlərin rəhbərləri əsassız bəyanatlar verdilər ki, Özbəkistan Qazaxıstanda baş verənlərdən ibrət götürməlidir. Bunu Özbəkistan Prezidenti Şavkat Mirziyoyev ölkənin Təhlükəsizlik Şurasının icrasında çıxışı zamanı deyib. Mirziyoyev regiondakı vəziyyəti, onun təhlükəsizliyi üçün bütün çağırışları və təhdidləri diqqətlə izlədiklərini deyib. Bizim istənilən təhlükəyə adekvat cavab vermək üçün bütün lazımi potensial və gücümüz var deyə dövlət başçısı bildirib. Qeyd edək ki, yanvarın 10-da KTMT Kollektiv Təhlükəsizlik Şurasının növbədən kənar sessiyasında Belarus Prezidenti Aleksandr Lukashenko Qazaxıstanda baş verənlərdən ibrət dərsi alınmasa, Özbəkistanda da bunun təkrarlana biləcəyi fikrini bildirib. Belə, dəyərli izləyicilər, bu saatlıq ENTV Xəbər öz işini yekunlaşdırdı. Bizi izlədiyinizə görə təşəkkür edirik. Özünüzü qoruyun, görüşürüz.